Salam əleyküm. Şaxta abla çağırmışdınız. Bəli, bəli, xoş gəlmisən. Hə, sağ ol. Mənəm də o Şaxta abla mənəm. Eşidirsən, o deyir, qarlı dağlar aşaraq çox o mənəm də, o mənəm. Bayramın da mübarək deyil, bu bayramdır. Hə. Xəbərim var da, bu bayram. Sənin qar qızın anı? Mənim qar qızım eşitsən, bu qar qızla biraz sözümüz çək gətirdi. O dedi, mən dedim. Aha. Ona görə biraz dalaşmışıq, tək gəldim. Bu gün tək gəlmişəm, tək Bəlkə gəlmişəm. sənin qar qızın mən olum. Sənin qar qızın olasan. Hə, yox, hara olursan qar qız. Mən getmişəm pul qazanmağa, sonra mənə deyəsən ki, mən də qar qızam, oradan mənə pul ver. İstəmirəm, lazım deyil. Nə pulu, yetər ki, sənin yanında olum, bəsdir mənə. Hə, elə yanımda olasan. Hə. Hə, onda yaxşı deyər. Onda sən mənim nəvəm ol, dana, nəvəm ol. Nəvə? Hə, dana, nəvəm, nəvəm. Şaxta babanın sevgiyə ehtiyacı yoxdur. Az mən sana nə deyirəm, sən gic-gic danışırsan. Baban yaşlıdayam, utanmırsan, bu nə söz mənə deyirsən? Beynimi xarab eləyirsən sən mənim. Yaxşı, yaxşı, əsəbləşmə. Bəlkə biraz qızışasan. Hə, qızışmaq. Hə, qızışmaq yaxşı deyər. Hə, qızışaram, qızışaram. Onda dur soyun. Ha, soyun nədir? Tupoysan, ağzına gələn danışsan. Sana deyirəm, soyuqdan gəlmişəm. Mənə deyirsən ki, dur soyun. Dur oradan isti çaydan zaddan Bu nə gətir, tupoy qızışım. Şaxta baba? Dur, çıx bayrağa. Hara çıxıram? Çıx bayrağa, ala Çay ver, pulunu. çay ver. Ala pulunu, çıx bayrağa, çıx. Çıx bayrağa, çıx.